Hər birimizin bədənində, üzündə müxtəlif ölçüyə və quruluşa malik xallar var. Bəzilərimiz onun gözəlliyimizə xüsusi rəng qatdığını düşünürük. Amma bu səbəbdən kompleks yaşayanlar da var. Qeyd edək ki, son zamanlar xallardan azad olmaq istəyənlərin sayı artıb. Xalları biz iceberg kimi düşünək. Xalın üst təbəqəsi, yəni dəri altı epidermis qatında olan təbəqəsi mövcuddur və xalın epidermisin tərkibinə qədər, yəni dermaya qədər belə gedə bilər, onların kökləri mövcuddur. Yəni biz xalların görünən cəhətini görürük. Yəni onu əgər yandırırıqsa, lazerlə və yaxud başqa bir cihazla yandırırıqsa, yəni onu biz üst təbəqədən yandıra bilirik. Yəni biz onu kökünə qədər gedib çıxa bilmirik. Təbii olaraq əgər bir şeyin kökü qalırsa, onun inkişaf eləmək, yəni ki, riskləri var. Xalların götürülməsi üsulu onun rəngindən, ölçüsündən və yerləşdiyi nahiyədən asılı olaraq dəyişir. Bundan əlavə ona müdaxilə etməzdən öncə bədxassəli ya xoşxassəli olması da müəyyənləşdirilməlidir. Bir neçə növü var, yəni törəmələrdən söhbət gedirsə, virus mənşəli törəmələri var, onların dəridə yaratdığı fəsadlar qorxulu deyil. Digərləri isə nevuslardır. Nevus xal deməkdir. Bu nevusların özünün müxtəlif növləri var və bu növləri də ancaq dermatoloq həkim dermatoskopiya vasitəsilə müayinə eləmək olur. Ən çox xal malignizasiya, yəni onkoloji xəstəliyə çevrilmə ehtimalı günəş şüasından deməli əlaqədar olur. Ağ dərili insanlar, ümumiyyətlə bədənində xalları çox olan insanlar daha tez-tez müayinə olunmalıdır. Mütəxəssislər deyir ki, xallarla ehtiyatlı davranmaq lazımdır. Çünki körtəbiyə edilən hansısa bir müdaxilə fəsadlara gətirib çıxara bilər. Ona görə də papilomaların götürülməsi ilə bağlı mütləq dermatoloqa müraciət olunmalıdır. Salatın Pirmuradova, Emin Tağıyev, Teleseher.